2 fevral Azərbaycan Gənclər Günü münasibətilə Gənclər ve İdman Nazirliyi, Gənclər Fondu və Gənclər Təşkilatlarının nümayəndələri, könüllüləri, üzvləri Fəxri Xiyabana gələrək müasir müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu ümumili lider Heydər Əliyevin xatirəsini anıb, məzarı önünə əkdil və gül dəstəsi qoyublar. Sonra 1-ci və 2-ci şəhidlər xiyabanlarını ziyaret edən gənclər, ölkəmizin süverenliyi, azadlığı və ərazi bütövlüyü uğrunda canlarından keçmiş qəhrəman şəhidlərimizin əziz xatirəsini ehtiramla yad edib, məzarları üstünə gül dəstələri qoyublar. Gənclər günü münasibəti ilə ölkəmizdə bir sıra tədbirlər təşkil edilib. İçəri şəhərdə keçirilən gənclər yarmarkasında ölkə ərazisində fəaliyyət göstərən gənclər evləri, Azərbaycan Skautlar Asosiasiyası, Gənclərin Kariyera və İnkişaf Mərkəzi, həmçinin fiziki məhdudiyyətli, istedadlı gənclər öz əl işləri ilə təmsil olunublar. Yarmarkada şəhərimizin sakinləri üçün gənclər evlərinin istedadlı gənclərinin simasında konsert proqramı, həmçinin gənclər üçün hədiyyələrlə zəngin, əyləncəli və intellektual yarışlar təşkil edilir. Gənclər ve İdman Nazirliyi, Ekologiya ve Təbii Sərvətlər Nazirliyi ve Abşeron Rayon İcra Hakimiyyətinin birgə təşkilatçılığı ile ağac əkmə aksiyası da keçirilib. Gənclər Həftəsi çərçivəsində keçirilən tədbirdə nazirliklərin rəsmilərinin, gənclərin ve könüllülərin iştirak etdiyi aksiya zamanı Müşfiqabad qəsəbəsində Abşeron Yarımadasının iqliminə uyğun minə yaxın zeytun ve eldar şam ağacları əkilib.